Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı şəhəri Yasamal rayonu Çingiz Mustafayev küçəsində yerləşən 3 mərtəbəli yaşayış binasında baş verən yanğın məhdudlaşdırılıb. Report xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riski Xilas Etmə Xidmətinin müvafiq qüvvələri yanğın baş verdiyi ünvana cəlb olunub. Hazırda yanğının tam söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Reportun hadisə yerində olan müxbirinin əldə etdiyi məlumata görə yanğın nəticəsində bir nəfər ölüb. Məlumat verdiyimiz kimi, Bakı şəhəri Yasamal rayonu Çingiz Mustafayev küçəsində yerləşən 3 mərtəbəli yaşayış binasında yanğın baş verib. Oxu az xəbər verir ki, Baku TV yanğının baş verdiyi ərazidən canlı yayıma qoşulub.